Salam uşaqlar, hədəfim 5 fevral 2023 3-cü il 9-cu sinif buraxılış imtahanını izah edəcəm. Deməli, buradan başlayırıq 31-ci sualdan. 500 kavrulsun 7 ədədinin natural bölənlərin sayı 10-dur, K-nı tapın deyir. Deməli, natural bölənlərin sayı ədəd sadə vuruqlara ayrılandan sonra qüvvətlər bir vahid artırdı və hasıl tapılırdı bu şəkildə. Biz indi buradan 500-dür K vurulsun 7 ifadəsini 500 K vurulsun 7 üstü 1 şəklində yazdıq. Yazandan sonra da bir dəqiqə səhvim. Yazandan sonra art qüvvətləri bir vahid artıracaq. K üstə gəlinsin 1. Bu biri qüvvət 1-dir. O da 1 üstə gəlinsin 1 bərabər olmalıdır 10. Burdan da K üstə gəlinsin 1 vurulsun 2. Bərabər vurma, vurulsun 2 bərabərdir 10, buradan da K bərabərdir 4 olmalıdır. Keçirik indi o bir sualı. Yəni burada cavab C variantı olacaq. Keçirik digər sualı. Ədədin tam hissəsini tapmaq tələb olunur. Deməli, mənfi 3 tam yüzdə 45, üstə gəlsin 7, üstə gəlsin 7. Biz bunu 7-ni bu yan tərəfə gətirib 7 çıxılsın bunun sayı burada 7 çıxılsın 3 tam yüzdə 45 yazsaq 7 çıxılsın 3 tam yüzdə 45 yazsaq qırmızı rənglə yazın burasını bir dəqiqə yazsaq bərabər olacaq 3 tam yüzdə 55-ə bu ədədin də tam hissəsi kəsir hissəsi 0,55, tam hissəsi də 3 olacaq. Yəni, cavab A variantı. Mənfi ədəd olsaydı amma tam hissəsi mənfi 4 olacaqdı. Sonra keçək digər suala, 33-cü sual. Standart şəkildə verilmiş ədəd M parametrinin ala biləcəyi ən böyük natural qiyməti tapın deyir. Bu ədəd standart şəkildə verilibsə, demək, burada 0,10^2m ifadəsi standart şəkildə verilmiş ədədin qiymətli hissəsidir və bu ifadə 1-dən böyük, 10-dan kiçik olmalıdır. 1 ola bilər, amma 10 ola bilməz. Bunda da neyini hər tərəfi 0,10^2-yə bölərik. Ya hər tərəfi 10-a vursam, 10 kiçik bərabərdir 2m, o da kiçikdir. 100, buradan da M, buradan 5, sağ tərəfdə də 50 olar. Səhv eləmədiysə, demək, M parametrinin ola biləcəyi ən böyük natural qiymət 49-dur, o da C variantındadır. Davam edirik 34-cü sualdan. Qabarq altı bucağının 5 bucağının cəmi 354 olarsa 6-cı xarici bıcağı tapın. 5 xarici bıcağının cəmi. Demək, xarici bıcağların cəmi 360 dərəcə olurdu. Demək, burada da 360-dan çıxıram 354-ü. Cavab 6 dərəcə edəcək. D variantı. Davam edirik. 35-ci sual. 35-ci sualda demək, 2 dənə ifadə verir, buradan A plus B cəmini istəyir məndən. Demək, bu ifadənin A kubu topla B kubu, müxtəsər vurma düsturu, A kubu topla B kubu, müxtəsər vurma düsturunda, müxtəsər vurma düsturunun əsas düsturunu yazacaq, əsas və köməkdən əsası yazacaq. Burada A üstə gəlinsin, B, A-nın kvadratı çıxılsın, A, B toplansın, B-nin kvadratı. Şəklində açırıq. Bu 8-dir. Bu nədir bilmirik. Ekran biraz bağlıca. Bu da verilmişdir bizə 4. Deməli, buradan da, yəni buna x deyəcəm. X bərabər olmalıdır 2-yə. Bu qədər. Yəni cavab 2. Keçirik o bir suala. 35 idi bu. Keçirik 36-cı suala. Vurğu kök işarəsi altından çıxartmaq. Vurğu kök işarəsi altından çıxartsaq,
Bu dəfə də qırmızını yazaq. Köşdə 48 köşdə 48 ifadəsi köşdə 16 vur 3 deməkdir. Bu da bərabər 4 köşdə 3. 16-dan köşdə 4 çıxır. 4 köşdə 3 olacaq. Davam edirik digər sualla. 36 37-ci sualla davam edirik. Burada oturacaqları verir, yan tərəfi verir. Bərabər yanı trapesiyanın hündürlüyünü istəyir bizdən. Bir dənə bərabər yanı trapesiya çəkirik. Bir dənə bərabər yanı trapesiya çəkirəm. Bircə dəqiqə. Bir dənə bərabər yanı trapesiya çəkirəm. Çəkdim. Oturacaqlar bu 10 olacaq. Aşağı oturacaq belə ümumidə 16-dır. Yan tərəflər 5-dir. Sağ tərəfdə 5-dir. 2 dənə hündürlük çəkirəm. 2 dənə hündürlük çəkdim. Biri soldan, biri sağdan. Hündürlüklər ortada bir dənə düz bucaqlı əmələ gətirir. Belə bir düz bucaqlı var burada. Bu, bura yuxarı 10-dursa, aşağıda 10 olacaq. İndi 16-dan 10-u çıxıram, qalır 6. Demək bu tərəfə 3, bu tərəfə də 3 qalır. 3, 10 və bu biri 3, 16 elədim. İndi bu sol tərəfdə gördüyümüz sol tərəfdə gördüyümüz və sağ tərəfdə gördüyümüz bu 3 bucaqlar düz bucaqlı 3 bucaq olur. Pifaqor teoremi ilə hündürlüyü 4 tapırıq. Yəni 5-in kvadratından 3-ün kvadratından çıxıb kökə saldım, hündürlüyü 4 alınır. Yəni cavab B variantı olur. Davam edirik. 38-ci sual. Tərkibində 13 qram şəkər və 117 qram su olan qarışıqda neçə faiz şəkər var? Demək, qarışıqda duzun miqdarını duzun faiz miqdarını tapmaq üçün duzun faizini, duzun ümumi məhlulun neçə faizi olduğunu bilməyimiz üçün duz bölü ümumi vurulsun 100% deyirdik. İndi burada şəkər imiş. Demək, şəkər 13 bölünsün ümumi. Ümumi, yəni 13 ilə 17. 117 ümumi də eləyir 130. 130 vurulsun 100%. Belə bir şey. O da bərabər olacaq 10-a. Bərabər olacaq 10-a. Cavab 10%-dir. Yəni biz normalda A ədədi B-nin neçə faizidir? A ədədi B-nin neçə faizidir? Bunu bilmək istəyiriksə, düstur A bölünsün B vurulsun 100% şəklində olur. O da faiz nisbəti adlanır. Keçdik o bir suala. Burada cavabı qeyd elədik. 10% cavab A variantıdır. Keçdik digər suala. Digər sual. Durğun suda sürəti 15 olan kater axın sürəti 3 km olan çayda axına qarşı 60 km məsafəni neçə saata gedər? Deməli, burada V kater katerin sürəti bərabərdir 15. Çayın sürəti bərabərdir 3-ə. Çayın sürəti bərabərdir 3-ə. Buradan 60 axına qarşı gedəcək və S 60 olacaq. S 60-dır. Bunu yadda saxlayıram. S 60-dır. Axına qarşı hərəkət eləyirsə, axına qarşı və axına qarşı yazmıram da aşağısında. Amma axına qarşı olanda katerlə çayın sürəti çıxılırdı. Bildiyimiz kimi, axına qarşı da katerlə çayın sürəti çıxılır. Katerdən çayın sürətini çıxsam, demək V olacaq 12. Bizim axına qarşı sürətimiz 12-dir. Məsələn, axın I ilə desəydi, onda da 18 deyəcəkdim sürət. S-də bildim, yuxarıdan köçürdək, 60-dır. Buradan deyir, neçə saata gedər? Saatdakı T, yəni zamanı tapmaq üçün S-i V-yə bölmək lazımdır. Ona görə də 60-ı 12-yə bölürəm, eləyir 5. Cavab C variantı. Davam edirik. Keçək o bir suala. 40-cı sual.
Deyir A ədədi 35-in 45%, B ədədi 45-in 35% olarsa, A və B ədədlərini müqayisə edin. Təbii ki, bu ədədlər bərabər olmuş olacaqlar. Niyə? Çünki birincisi hesablaya da bilərik, belə otur hesabla, 35 vurulsun %45 ya da 45 vurulsun %35. Onu da belə hesablayanda ikisinin də aşağısında 100, məxrətində 100 var, 100 var görürük. Bir də 35 vur 45 görürəm burada, burada 45 vur 35. Vuruqların yeri dəyişsə, onu da cavab dəyişmir deyə, onu da burada bərabər olurlar. Ki, eyni məsələni dəyişənlər üzərindən də desəm, yəni məsəl üçün, A'nın B faizi, A vur %1 ya da B'nin A faizi, B vurulsun %A'nın da elə bayaq dediyim eyni qayda olduğunu vuruqların yeri dəyişəndə hasil dəyişmədiyi üçün bir-birinə bərabər olduğunu görə bilirik. Ona görə də A ədədini B ədədi burada bir-birinə bərabərdir. Bu aşağıdakı A ilə B nümunə çəkdiklərim bu yuxarıdakı şərtdəki A ilə B deyil. Belə bir şey. Cavab C variantı. Keçirik digər suala. Digər sualda bunu silək. Bu hissəni silək. Bir dəqiqə. Bunu silək. Keçək digər suala. Digər sual 41. İki dənə çoxluq verir bizə. Bu A çıxılsın B deməkdir. A çıxılsın B. Yəni A'dakı çoxluqdan B'yə A'dakı çoxluqdan B'yə də aid olanları silirik. Ya da ki, bunların kəsişməsini çıxırıq. Baxırım ki, bunların kəsişməsi 9 və 12-dir. Onda A çoxluğundan B çoxluğunu çıxsam, bərabər gedəcək 3, 5 və 7. Cavab 3, 5, 7. Cavab olacaq 3. İndi bizə burada n deyir. N nə deməkdir? N çoxluqdakı elementlərin sayı deməkdir. 3, 5 və 7. 3 dənə element var. Cavab Y variantı. Sonra davam edək. 42-ci sualla gedirik. Ədədlərin kəsr hissələrinin hasili. -9.4 ədədi var. -9.4. Bu ədədin tam hissəsi mənfi 10-a bərabərdir. Kəsr hissəsini tapmaq üçün isə, kəsr hissəsini tapmaq üçün ədəddən tam hissədən çıxmaq lazımdır. Yəni -9.4-dən tam hissə olan mənfi 10-u çıxıram. Çıx mənfi 10. Bu da bərabər 0.6 edir. Ya da ki, əgər onluq kəsr verilirsə, kəsr hissələri burada belə gördüyümüz, bu gördüyümüz kəsr hissəsini birdən çıxaraq tapa bilərik. Məsəl üçün, burada kəsr hissəsi sanki bu müsbət ədəd olsa 0.4 imiş kimi görünür. Amma mənfi ədədlərdə kəsr hissələri tapanda birdən 0.4-ü çıxırsan. Yəni ki, 0.6 edir. Demək, bunun kəsr hissəsi 0.6. 5.2-də müsbət ədəddir deyə burada bir problem yoxdur. Kəsr hissəsi 0.2-dir. Müsbət ədədlərdə nə görürsənsə odur. Yəni 5.2 deyirsə, bunun tam hissəsi 5-dir, kəsr hissəsi də 0.2. Ona görə də 0.6, bu da 0.2. Kəsr hissələrində hasili 0.6-nı 0.2-yə vuracam. Cavab A variantı edəcək. 0.12. Keçdik digər suala. 43. Çoxluq verib NH çoxluğu hansı bəndi ifadə edir? N ilə H-ı biraz da qırmızı ilə yazaq. N ilə H-ı göstərirəm burada. N. N budur. N budur. H da bu. Baxırıq ki, NH, yəni bu hissə, çoxluğun bu hissəsi sırf S-yə aiddir. Yəni, S çoxluğunun tamamilə özünün olan hissəsidir. Yəni, burada B və A-ya aid heç bir şey olmamalıdır. O zaman S-dən çıxılır. Nə çıxılır? Bu hissə çıxılır. Bu hissə də hara aiddir? A ilə B-nin birləşməsinə aiddir. A ilə B-nin birləşməsini S-dən çıxıblar. Yəni, cavab
D variantı eləyəcək 43-də. Sonra 44-cü suala keçək. 44-cü sual 8 hektar. 8 hektarın 40-da 3 hissəsi neçə metr kvadratdır? Bilirik ki, 1 hektar 100 vurulsun 100, 10.000 metr kvadratıdır. Biz də 10.000'in 8-də, evet, 40-da 3 hissəsini tapmalıyıq. 10.000'i 40-a bölsək eləyir 250, 250'ni də 3-ə vururam, o da eləyir 750 metr kvadrat. Neyse hesabladıq burada, 8 hektar idi, çaşdım. 10.000, 1 hektar 10.000'dir də. Bu qaydan dedim, 8-ə vurmamış oldum. 8 hektar 80.000'dir. Biz onda burada bu heç 80.000'i 40'a böləcəm, yəni 8.004'ə böləcəm. 2.000'də 3'ə vursaq eləyəcək 6.000. Cavab 6.000 C variantı 44'də. Davam edirik. 45-ci sualla davam edirik. 45-ci sual. Tərəfi 10 cm olan kiçik diaqonalı isə 12 olan rombun böyük diaqonalını tapaq. Tərəfi 10, kiçik diaqonalı 12 olan rombun böyük diaqonalını tapaq. Bir dənə romb, bir dənə romb verir bizə. Bu şəkildə çəkək rombu. Bunun digər tərəfi 10'dur. Bunun tərəfi 10 olsun. Tərəfi 10. Kiçik diaqonal, yəni görünürdə budur kiçik diaqonal. Bu olmalıdır 12. Buradan yazacağım. Bu kiçik diaqonal 12'dir. Yəni bu uzun xətt 12. Bu biri diaqonalda çəksəm, böyük diaqonalda axtaracaq. Birincisi, rombun diaqonalları, romb bir paraleloqram olduğu üçün rombun diaqonalları kəsişmə nöqtəsində yarıya bölünürlər. Yəni bu 6'ya 6 bu şəkildə bölünür. 90 dərəcədə kəsişirmi diaqonallar? Kəsişir. Burada bir düz bucaqlı bucaq görürükmü? Görürük. 10'dur bura, 6'dır bura. Pifagor teoremi ilə bura 8 olurmu? Olur. Yəni 10'un kvadratı, çıx 6'nın kvadratı eləyir 63'da kökü 8. Bayağı deyim, diaqonallar kəsişmə nöqtəsində yarı bölünürsə, bura da 8 olur. Demək 8, 8. Demək digər diaqonal nə elədi? O biri diaqonal, məsələn, D2 desəymişik. 16 eləyəcək. 16. Yəni cavab A variantıdır. Bu qədər. Başqa cür də tapmaq olardı düsturla. Əgər şəkil çəkməyib düsturla tapmış olsaq, onu da belə eləyərdik. D1 kvadratı toplansın, D2 kvadratı bərabərdir 4A kvadratı düsturu var, rombun 4A kvadratı. A tərəfdir, D1-də eşit diaqonallar. Həmin düsturdan istifadə etsəydik, D1-imiz 12, tərəfimiz 10 olsaydı, 12-nin kvadratı 144 topla, D2-nin kvadratı bərabərdir 4 vurulsun, 10-un kvadratı 100 olardı. 400-dən 144-ü çıxardım. 300, 260, 256 olacaqdır. D2 bərabər 256 olacaqdır. 256. Buradan da D2 16 olacaqdır. Belə tapa bilərdik. Şəkillə belə düsturla isə suallar kimi. Keçirik növbəti suala. Növbəti sual 46-dır. Düz bucaqlı üç bucağın hipotenuza çəkilən hündürlüyü 24 cm, kateti 30 cm olarsa, böyük kateti neçə cm olar? Düz bucaqlı tutacağın hipotenuz çəkilən hündürlüyü 24. Demək bu düz bucaqlı bir 3 bucaq. Bu bir düz bucaqlı 3 bucaq olsun bu şəkildə. Çəkək. Hipotenuza çəkilən hündürlüyü 24'dir. Bu düz bucaq təpəsi. Hipotenuza hündürlüyü çəkirik. Belə bir şey. Bu eləyir 24. Kiçik kateti 30. Kiçik kateti gözümüzə bu görünür. Bu 30. 30. Qəşəng yazsaq 30-u. Bu olsun. 30. Burdan bir düz bucaq görsən, bizdən soruşduğu böyük katetdir. Bunun iki yolunu izah edəcəm. Demək, bu bir düz bucaqlı üç bucaqdır. Bu şəkildə. Bu 30, bu 24. Pifagor teoremi ilə buranı tapırıq. Demək 4 vur, 8 vur 3, 8 vur 4, 8 yox, neçə edir bu?
6 vur 4, 6 vur 5, 6 vur. Bura 18 eləyər. Necə tapdıq? Əslində, Pifaqor teoremi ilə tapdıq. Yəni, 30-un kvadratından 24-ün kvadratını çıxdım. Yəqin ki, 324 alınacaq. Onun da kökü 18 elədi. Balaca düz bucaqdan. Ya da ki, əslində belə düşündüm, amma əslində 3, 4, 5 deyə bir 3 bucaq var axı normalda. 3, 4, 5 deyə düz bucaqlı 3 bucaq var. Bu düz bucaqlı 3 bucağın sanki 6-ya vurulmuşudur. 5-i 6-ya vursam 30 eləyir. 4-ü 6-ya vursam 24 eləyir. 3-ü 6-ya vursam 18 eləyir. Şəklində düşünüb 18 yazdım bura. Nəsə, 18-i tapdıq. Sonra, demək, sol tərəfi silək. Sol tərəfi silək, başımız qarışmasın. Bu 18-dən sonra, 18-i tapdıqsa, deməli, bunu da silək. Hə. İndi düz bucaqlı üst bucaqda hipotenuz seçilmiş proyeksiyalar qurulandan sonra hipotenuz seçilmiş hündürlüyün kvadratı, hipotenuz seçilmiş hündürlüyün kvadratı proyeksiyaların hasilinə bərabərdir demişik. 18 vurulsun y yazaq, yəni bura bu proyeksiya y-dir. Bu şəkildə yazsaq əgər, bu şəkildə yazsaq y bərabər olur 24-ün kvadratı bölünsün 18. 24-ün kvadratı da 24 olaraq hesablamayaq da 24 vur 24 yazaq. 24-ün kvadratını tapmayaq. 24 vur 24 bölü 18 yazaram. 24 ilə 18 ixtisar edir 6-ya. Bu 4 olar. Bu 3 olar. Bu 24-də bu 3-ə bölsəm 8 vur 4 səhv eləmədimsə 32 olacaq. Bura olacaq 32. Sonra burada yenə bir dənə düz bucaqlı 3 bucaq görürük. Katetləri 24, 32. Bu, bayaqki məntiqlə düşünsək, solda izah eləmişdim. Bu hissə 8 vur 3-dür. Bu hissə də 8 vur 4-dür. Demək, bu hissə də 8 vur 5 olacaq. Yəni, 3, 4, 5 3 bucağı var ya, düz bucaqlı bucaq. Onun 8-ə vurulmuşudur, elə bil ki, elə düşünək. Ya da ki, Pifaqorla tapa bilərsən olsa, 24-ün kvadratı, 32-ün kvadratını topla, kökə sal, yenə də 40 alınar oradan. Burada da 8 vur 5, cavab 40 eləyir. Bu bir üsul, cavab 40-dır 46-da. Bu dəqiq, cavab 40. İkinci üsul isə, düz bucaqlı 3 bucaqda bunu qayda olaraq tamamilə belə kənarda yazım. İmtihan sırasında ağlımıza gəlsə, o üsulunda yaza bilərik. Düz bucaqlı 3 bucaq verilirsə, A və B katetləri, C hipotenuzu və hipotenuza bir hündürlük çəkilibsə, H. Belə bir düstur var. 1 bölünsün A kvadratı, toplansın 1 bölünsün B kvadratı, bərabərdir 1 bölünsün H kvadratı. Ki, indi onu yazmayacağım. Amma yəni bu qiymətləri, bu 30-dur, 24 idi, 30, 24, bir də bu x. Bunları burada 30-u A-nın yerinə yazsaq, 24-ü B-nin yerinə yazsaq, x-i də H-ın yerinə yazsaq, yenidən cavab 40 ala bilərik. Belə, cavab 40. Keçdik digər suala. 47-ci sual. Bir hədlinin əmsalını tapmaq lazımdır. Sadə bir sual, mənfi 3-ün üstündə 4, mənfi 3-ün üstündə 4 eləyəcək 81, vur A üstündə 36, vur B üstündə 8, bu qədər. Bir hədlin əmsalı 81 olacaq. 81-i soruşurdu bizdən. Elə. Keçdik digər suala. Digər sual 48. 48-ə baxaq. İfadəni sadələşdirmək lazımdır. Birincisi, kənarda bir balaca bir hesablama aparsam. Qırmızı ilə çox yazdıq. Bu dəfə də tamam fərqli bir rəng. Yaşıl götürəcəm. Demək, 13 vurulsun 11-in 143 olduğunu bilirik. Bunu kənarda bir fikrimizdə saxlayaq. İndi mən bu ifadəni, yəni bu ifadəni kökdə 13 vurulsun, kökdə 11 şəklində yazsın.
Mötərizənin içindəki birinci hissəni kənardakı ifadəyə vursam, kökdə 11-lər ixtisar gedəcək, kökdə 13 vurulsun, kökdə 13 qalacaq. Üstə gəl, çıx. Ayıraq belə. İkinci ifadəni mötərizənin qarşındakı ifadəyə vursam, bu dəfə də kökdə 13-lər ixtisar gedəcək, kökdə 11 vurulsun, kökdə 11 qalacaq. Bunun davamında da aydın məsələdir ki, kökdə 13-ü kökdə 13-ə vursaq 13 eləyir. Kökdə 11-i kökdə 11-ə vursaq 11 eləyir. Və cavab 2 olur. 48-ci sualda belə. Cavab 2. 48-də. Keçək digər sualımıza. 49-cu sual. Çox ədilləri verir. A vur B ifadəsinin dərəcəsini soruşur. A vurulsun, B ifadəsinin dərəcəsi. Bu ifadəni bir-birinə mötərizə vurmaram da, ən çox dərəcələrə baxaram, ən böyüklərə. Məsələn, burada dərəcə 2-dir. Bunun dərəcəsi 2-dir. Bunun dərəcəsi də 1-dir. İndi bu x kvadratında görürük biz o 2-ni. Burada o 1-i x üstü 1-də görürük də. Və bu ifadələr bir-birinə vurulursa əgər, vurmanı da qüvvətlər toplanacaq. Oradakı ən böyük qüvvət vurmanı mötərizədən mötərizəyə vurandan sonra görərik ki, ən böyük qüvvət x kubunda olacaq. Yəni, 3 olacaq. Çox ədinin dərəcəsi 3 olacaq. 50-ci suala baxaq davamında. 50-ci sual. A və B ədədlərinin ədəd ortası 12. C və D ədədlərinin ədəd ortası 10-dur. A, B, C, D ədədlərinin ədəd ortasını tapın. Ədəd orta nə deməkdir? Oradan başlayıq. Ədəd orta vermiş ədədlər toplayıb saylarına bölmək deməkdir. Yəni, A və B ədədlərinin ədədi ortası 12-dirsə, demək bu A ilə B-nin cəmi 12-dir. Yadda saxlayırıq. 12-dir, belə yazaq. C və D ədədlərinin ədədi ortası 10-dirsa, demək C ilə D-nin cəmi 20 olacaq. Burada bir dənə düzəliş eləyək sol tərəfdə. 12 olacaq deyəndə ki, 12 olmayacaqmış. Bir dəqiqə. Ədədlərin ədəd ortası 12-dir. Ədəd orta 12-dirsə, yəni toplayıb, 2-yə bölüb, 12 alınıb. Demək, ədədlərin cəmi 24 imiş. Burada da eyni qayda, nəyi toplayıb yarı bölsəm, 10 eləyər, 20-ni. Cəyəndəyən də cəmi 20-dir. Bu da ki, yazmadır, 24-dir. Demək, A, B, C, D ədədlərin ədəd ortası deyəndə, A üstə gəlinsin B, üstə gəlinsin C, üstə gəlinsin D, böl 4 deməli, çünki 4 dənədlər. Bu da bərabər olacaq. A plus B 24-dürsə, C plus D də 20-dirsə, 24-ün üstünə 20 gəlib 4-ə bölməliyik. 44 4-ə bölsək, cavab 11 eləyəcək. Cavab 11. Keçək 51-ci suala, uyğunluq sualıdır. Tam hissə tapmaqla əlaqəli. Gələk 51. Mən burada nə edirəm? Bunların hər birini, yəni bu gördüyümüz ədədlərin, hər biri də kökün içində ifadə eləməyə çalışaram. Yəni, 4 kökdə 5-dirsə, 4 kökdə 5 bərabərdir. 4 kökün içində girəndə 16 olacaq. 16, yəni 4-ün kvadratı 16. 5 də kənarda 16 vur 5, 80. Bu birisi, 5-i içərisə alsam 25, 6-ya da vur. Kökdə 150. Təkcə edəm, 5-in kvadratı 25, 6-ya vurdum 150. 6 kökdə 7-ni kökün içində ifadə etməyə çalışsam, 6-ın kvadratı 36. 36-ını da 7-yə vursam, 36-ın 7-yə vursam, 252. Səhvələmədimsə, 252. Belə. İndi kökdə 80, birinci ifadənin cavabı, kökdə 80. Kökdə 81 9-dur, bu da 9-a hələ çatmayıb. Ya da kökdə 80 deyirəmsə, 80-dən əvvəl hansı tam kvadrat var, 64-ün kökü çıxa bilir 8 olaraq. Demək, bu 8 tam neçəsə. İkinci ifadənin cavabı, kökdə 150, 150-dən qabaq 144 var kökü çıxa bilən, 12-dir 144-ün kökü. Demək, 150 daha sonra gəlib, demək, 12 tam bilməm neçəsə. Üçüncü, kökdə 252 deyirsə.
252'dən yaxınında 256 var, kökü 16'da, ama bu 252 hələ ona çatmayıb. Deməli 16 deyil. 15 tam bilməm nə qədər. 15. Bunu yazaq 15. Demək birinci tam hissəsi 8'dir, C. İkinci ifadənin tam hissəsi 12'dir, hansı variantdadır B'də. Üçüncü ifadənin tam hissəsi 15'dir, hansı variantdadır A variantında. Bura bir dənə A variantı yazaq. Bu qədər. Keçək digər suala. Digər sual 52. Uzunluğu 40 cm olan parça düşək 52'ye. Uzunluğu 40 cm olan parça verilən nisbətdə 3-sə bölünür. Kiçik hissənin uzunluğunu tapaq. Demək 2-3-5 nisbətində bölünürsə 2K üstə gəlinsin 3K üstə gəlinsin 5K bərabər olmalıdır 40. Bunları toplasam 10K bərabərdir 40A. K da bərabərdir 4 olacaq. Kiçik hissə deyəndə məndən nəyi nəzərdə tutur? Kiçik hissə 2K-dır. 2K-da bərabər olmalıdır 8-ə. Bu qədər sadə. Cavab 8. Keçdik 53-cü suala. 53-cü sualda nə deyir? Aha. Deməli A bölünsün B nisbətini və B bölünsün A nisbətini verir. 35XY hasilini soruşur bizdən. A bölünsün B bərabər 5X, bu 5 olsun. B bölünsün A da bərabərdir 7Y deyim. Biz baxırıq ki, bu A bölünsün B ilə B bölünsün A'nı bir-birinə vuranda cavab 1 eləyər. O səbəbdən də mən bunları alt-alta vururam. Həm də 5X, 7Y vuranda 35XY eləyir. Sol tərəf A böl B'ni B böl A'ya vursaq 1, 5X, 7Y vursaq 35XY. Deməli cavab 1 eləyəcək. 1. Sonra digər suala keçək. 54-cü sual. Belə bir ifadə, bu ifadənin müxtəlif sadə vuruqlarının sayını, müxtəlif sadə vuruqlarının sayını tapmaq lazımdır. Demək 123-ü ayıraram əvvəl. 123 nəyə bölünür? 3-ə bölünür. 3-ə bölünsə 41 eləyir. 41 də sadə ədəddir. Buradan eləcək bir. Demək bunun sadə vuruqları 3-dən 41. 321-i sadə vuruqları ayırmağa çalışsam 321 3-ə bölə bilirəm. 3-ə bölsəm 107. Səhv eləmədiyisə 107. 107 də nəyəsə bölünürmü? Yox, bölünmür. Sadə ədəddir 107. 107-ni də 107-yə bölərəm 1. Demək bu da sadə vuruqlara ayrıldı belə. İndi bunun ikisinin müxtəlif sadə vuruqları. Bu ifadəni, yəni bunların bir-birinə vur 120-sən 320 bir-birinə vursam 3 vurulsun, 41 vurulsun. 3, bir dəqiqə səliqəsiz yazdıq. 3 vurulsun, sıra-sıra yazın. Balzdan böyə daha doğrusu. Yəni 3, burada da bir dənə 3 var. Bir dəqiqə. Burada bir dənə 3 var, burada bir dənə 3 var. 3 vur, 3 vur, 41 vur, 107. Bu aradakı vurmadır. Bunların hamısı vurma. Belə, müxtəlif sadə vuruqların sayını soruşsa bizdən. 3 dənə müxtəlif sadə vuruqlar. Müxtəlif sadə vuruqların sayını tapanda verilən sadədləri təkrar etmədən baxırıq. Yəni 3 vur içərisində biz 3 üstü 2 yazacaq burada. 3 üstü 41-dir və 107-dir. 3 dənə müxtəlif sadə vuruğu var 54-də. Və son sual 55. 55-ci sualda mənfi qüvvət hesablama. Demək biz bilirik ki, hər hansı bir ədədi kəsir şəklində göstərək bunu. Üstündə mənfi x şəklində göstərsək, bu mənfi x-in x olması üçün, yəni mənfisini itirməsi üçün A böl B, B bölünsün A şəklində yazılmalıdır. Onda burada da bu ifadə 4-də 1-in üstü mənfi 3, 4-də 1-i tərs çevir, 4 üstü 3 topla. 3-də 1-i tərs çevir, 3 üstü 4.
topla, 2-də 1-i tərs çevir, olacaq 2, üstündə 2. Buradan da 64 toplansın, 81 toplansın, 4. O da bərabərdir 145, 149. Səhv eləmədiksə 149 eləyəcək cavab. Bu qədər.